Salam, hər vaxtınız xeyir dostlar. Uzun müddətdir ki, bir sıra problemlərdən dolayı video paylaşa bilmirdim. Amma imkan tapdıqca sizi də videosuz qoymaq istəmədim və yeni bir mövzu ilə qarşınıza gəldim. Bugün sizlər üçün Eurofighter Typhoon haqqında bir video hazırlamışam. Keçdiyimiz günlərdə Türkiyə Müdafiə Sənayesi Nazirliyi İspaniyadan və İngiltərədən 40 ədəd Eurofighter Typhoon təyyarəsinin alınacağı ilə bağlı açıqlama verdi. Doğrudur, İspaniya və İngiltərə bu alqı-satqıya müsbət yönlü cavab versə də, Almaniyanı hələ ki razı salmaq mümkün olmayıb və bu istiqamətdə də danışıqlar aparılır. Əslində bu təyyarənin seçilməsi yeni bir xəbər deyil. Türkiyə F-35 layihəsindən çıxarıldıqdan sonra bu təyyarəyə alternativ modellər axtarışında idi. Bu modellər içərisində Rusiyanın Su-35 və Su-57 təyyarələri, həmçinin Çinin J-10 təyyarələri də var idi. Amma nəticə olaraq Türkiyə Eurofighter təyyarəsi üzərində dayandı. Layihədən çıxdıqdan sonra Türkiyə həmçinin Amerikaya F-16'ların Block 70 Viper modelləri üçün müraciət etmişdi. Amerikada o gündən bu günə kimi indi verirəm, sabah verəcəm deyə məsələni bu günə qədər uzadır. Amma son məlumatlara görə Amerika bu təyyarələrin verilməsində maraqlı deyil. Qeyd edim ki, Türkiyə Hərbi Hava Qüvvələrinin arsenalında F-4 Phantom və F-16'ların Block 50 modelləri də var və bu F-16'ların yerli olaraq özgür layihəsi çərçivəsində modernizasiyası da həyata keçirilir. Bununla yanaşı yerli olaraq Kaan və Hürjet təyyarələrinin istehsalı üzərində də işlər aparılır və bu təyyarələrin 2028-2030-cu illərdə ordunun istifadəsinə verilməsi gözlənilir. Nəzərə alsaq ki, F-4 təyyarələri tezliklə istifadədən çıxarılacaq. Belə olduğu təqdirdə də Kaan təyyarəsi hazır olana qədər yaranan bu boşluğu doldurmaq üçün də başqa bir döyüş təyyarəsinə ehtiyac var. Doğrudur, Türkiyənin F-16'ları hələlik onların işini lazımi qədər görür, amma 2030-cu ilə qədər bu boşluğu doldurmazlarsa, bu düşmən ölkələr üçün ciddi bir şəkildə üstünlüyə çevrilə bilər. Məsələn, siz oturub gözləsəniz ki, Kaan təyyarəsi hazır olsun, istifadə edeyim, o zamana qədər əmin olun ki, düşmən ölkələr daha təkmil təyyarələr əldə edib sizə qarşı istifadə edəcəklər. Yeri gəlmişkən, tez-tez məndən soruşursunuz ki, bəs yeni təyyarə alırdıq, nə oldu? M346 nə oldu? J-17 nə oldu? Doğrudur, bu günə qədər bu təyyarələrin alınması ilə bağlı bir sıra cəhdlər edildi, amma son nəticəyə görə bu təyyarələr hələ ki əldə edilməyib, bizim bildiyimizə görə. Amma bu gecikmələrin bizim üçün bir qorxusu yoxdur. Niyə? Çünki bölgədə bizim tək faktiki düşmənimiz hələ ki Ermənistandır. Yəni, tək üz-üzə döyüşdüyümüz yeganə düşmənimiz Ermənistandır. Belə olduğu təqdirdə də bizim inventarımızdakı MiG-29'lar və təkmilləşdirdiyimiz Su-25ML təyyarələri Ermənistan üçün kifayət edir. Doğrudur, baxmayaraq ki, 2-ci Qarabağ müharibəsində Ermənistan daha təkmil Su-30 SM təyyarələrindən istifadə edirdi. Amma bizim təcrübəli pilotlarımız onların nəyi var, lazım cavablarını verdi. Amma deyə bilərsiniz ki, məsələn, sabah durub İranla müharibə etsək və ya Rusiya ilə müharibə etsək, onda nə edəcəyik? İlk öncə qeyd edim ki, dostlar, ölkənin rəhbərliyi, ölkə idarə etməsi apardığı siyasi strategiya ilə 5 il, 10 il sonranı görə bilir. Kimin dost, kimin düşmən olacağını müəyyən edə bilir. Və buna uyğun olaraq da döyüş texnikaları alır, daha təkmil təyyarələr alır. Buna uyğun davranır. İkincisi də ki, tutaq ki, deyək, sabah başqa bir ölkə ilə müharibəmiz çıxdı. Onda nə edəcəyik? Ən pis halda Türkiyə F-16'lardan dəstək ala bilərik deyə düşünürəm. Çünki keçdiyimiz iyun ayında Türkiyə ilə Azərbaycan arasında ortaq hava sahəsi barədə müqavilə imzalandı. Bu müqaviləyə görə hər iki ölkənin aviasiya vasitələri bir-birlərinin ərazisinə daxil olub dəstək verə bilər deyə başa düşdüm bu müqaviləni. Əgər yanılıramsa rəylərdə bildirməyi unutmayın. Həm də ki, keçdiyimiz 2-ci Qarabağ müharibəsi zamanı Türkiyənin F-16'ları ölkəmizə gəlmişdi təlimlər üçün. Prezident İlham Əliyev də qeyd etmişdi ki, əgər başqa bir ölkə bizim müharibəmizə, Ermənistanla olan döyüşümüzə qarışarsa, F-16'ları havaya qaldıracağıq. Buna görə də F-16'lardan kömək ala bilərik deyə düşünürəm. Bu mənim fikrimdir. Siz də fikirlərinizi rəylərdə mənimlə bölüşməyi unutmayın. Amma Türkiyə bir NATO ölkəsidir və bu gecikmələr Türkiyənin xeyrinə deyil. Əgər bu boşluq doldurulmazsa, yeni bir döyüş təyyarəsi alınmazsa, bölgədəki vəziyyət Türkiyənin zərərinə olaraq dəyişəcək. Belə ki, keçdiyimiz aylarda Yunanistan Fransadan Rafael təyyarələrini və 320 km mənzilə sahib Meteor raketlərini əldə etdi. Qeyd edim ki, 4.5-ci nəsil Rafael təyyarələri Türkiyənin istifadəsindəki F-16'lardan daha yüksək səviyyədə, daha təkmil təyyarələrdir.
Türkiyənin istifadəsindəki F-16'lar isə 3-cü nəsil olaraq qiymətləndirilir. Doğrudur, bu təyyarələr daha müasir modernizasiya kitləri ilə təchiz edilərsə 4.5-ci nəsil səviyyəsinə qədər qalxa bilər. Amma Eurofighter təyyarəsi Rafael təyyarələri üçün ciddi bir rəqibdir. Hər iki təyyarə qeyd edim ki, ortaq layihənin bəhrəsidir ki, birazdan bunun haqqında ətraflı danışacağam. Eurofighter təyyarəsi nəinki Rafael təyyarələrinə, həmçinin F-35 təyyarələri ilə başa-baş rəqabət apara biləcək bir modeldir. Doğrudur, həm stealth qabiliyyəti cəhətdən, həm də avionikası cəhətdən F-35'lərdən geri qalsa da, sürəti baxımından, çevikliyi baxımından, yüksək manevr qabiliyyəti baxımından F-35'ləri geridə qoyur. Əgər bu alqı-satqı baş tutarsa, Eurofighter təyyarəsi Türkiyə Hərbi Hava Qüvvələrinin arsenalına daxil olan ilk AES radarına sahib təyyarə olacaq. Qeyd edim ki, Block 70 Viper modelləri də AES radarına sahibdir. Türkiyə həmçinin yerli olaraq Murad AES radarı üzərində də işlər aparır, istehsal edib sınaqlarını həyata keçirir. Qeyd edim ki, bu F-16'lar tez bir zamanda AES radarı ilə təchiz edilməzsə, ömürlərini başa vurmadan belə köhnəlmiş vəziyyətə gələ bilər. Onu da qeyd edim ki, Rafael təyyarələri daha üstün Tails AES radarına sahibdir ki, bu radar da pasiv elektronik axtarış edə bilir və çox-çox uzaq məsafələrdən dənizdəki gəminin döyüş gəmisimi yoxsa yük gəmisi olduğunu müəyyən edə bilir. Həmçinin bu radar vasitəsilə yer səthinin yüksək keyfiyyətli xəritəsini çıxara bilir, hədəflərini müəyyən edə bilir və eyni zamanda bir çox hədəfə kilidlənə bilir. İndi isə gəlin Eurofighter təyyarəsinin yaranma tarixçəsinə və texniki özəlliklərinə nəzər salaq. Eurofighter təyyarəsi mürəkkəb yaranma tarixçəsinə sahibdir. Avropa ölkələri üçün ortaq döyüş təyyarəsi yaratmaq fikri 70-ci illərdə, hələ soyuq müharibənin gərgin dövrlərində meydana gəlmişdi. Yeni təyyarə modeli üçün European Combat Aircraft layihəsi yaradıldı və bu layihəyə 5 ölkə qatıldı. İspaniya, İngiltərə, Fransa, Almaniya və İtaliya. Əvvəllər bu ölkələr ayrı-ayrılıqda fəaliyyət göstərirdilər. Sonra birlikdə fəaliyyət göstərərək layihə üzərində ortaq işləməyə başladılar. Hər nə qədər ortaq işləsələr də aralarında fikir ayrılıqları çox idi. Hər ölkə öz ideyasını qəbul etdirmək istəyirdi. Hər ölkə layihəni öz üzərinə götürmək istəyirdi. Məsələn, Fransa deyirdi ki, təyyarələrin döyüş gəmilərinə enib qalxa bilmə özəlliyi olsun, nüvə silahı daşıya bilsin. Amma digər ölkələr etiraz edirdi. Deyirdilər ki, bu özəlliklər bizə lazım deyil. Belə olduğu təqdirdə də 1981-ci ildə Fransa layihədən ayrıldı. Layihədən ayrılma səbəblərindən biri də digər bir layihə üzərində işləməsi idi. Həmçinin fransızlar mühərrik texnologiyasını başqa bir ölkə ilə paylaşmaq istəmirdilər. Eyni zamanda iki layihə üzərində işləmək fransızlar üçün artıq xərc kimi görünürdü. Fransa layihədən ayrıldı və öz modeli üzərində işləməyə başladı. Nəticədə Rafael təyyarəsi meydana çıxdı və 1986-cı ildə ilk uçuşunu etdi. Bu təyyarə Eurofighter təyyarəsindən daha əvvəl meydana çıxdı. Bu da fransızların digər ölkələrə güc nümayişi kimi bir şey idi. Təyyarənin 1991-ci ildə istifadəyə verilməsi nəzərdə tutulurdu, amma gecikmələr səbəbindən bu müddət 2001-ci ilə qədər uzadıldı. Eurofighter təyyarəsinin ilk prototipi isə 1994-cü ildə SSR-nin dağılmasından sonra meydana çıxdı. Bu müddət ərzində layihə bir çox çətinliklərlə üzləşdi. Elə zamanlar oldu ki, dövrün rəhbərliyi layihəyə pul ayırmaqdan imtina etdi. Elə zamanlarda oldu ki, təyyarəni qırıcı təyyarəsindən bir bombardman təyyarəsinə çevirdilər və ona bombardman özəlliyini qazandırmaq üçün bir sıra sistemlər inteqrasiya edildi. Nəticə olaraq 2003-cü ildə Eurofighter təyyarəsi istifadəyə verildi. Həm Rafael, həm də Eurofighter delta qanad dizaynına sahibdir və kanadlarla təchiz edilmişdir ki, bu kanadlar təyyarəyə daha çox qaldırma gücü və daha yüksək manevr qabiliyyəti qazandırır. Eyni zamanda təyyarənin eniş zamanı hava əyləci rolunu oynayır. Hər iki model mənzili 100 km-dən çox olan hədəfləri vurmaq üçün görüş diapazonundan kənar istifadə oluna bilən meteor raketləri ilə təchiz edilə bilir. Rafael modelinin aşağı sürətlərdə daha çox yükdaşıma qabiliyyəti və havada qala bilmə qabiliyyəti varsa, Eurofighter təyyarəsinin transonik və supersonik sürətlərdə yüksək manevr edə bilmə qabiliyyəti var. Amma bütün bunlar nisbidir, çünki hər iki təyyarə bənzər performansı göstərir bir çox ssenaridə, bir çox vəziyyətdə. Buna görə də hər şey pilotların bacarığından və təcrübələrindən çox asılıdır. Qısacası, Rafael təyyarəsi qırıcı bombardmançı təyyarədir, amma bombardman özəlliyi ön plandadır. Eurofighter Typhoon təyyarəsi də qırıcı bombardmançıdır, amma safqan bir döyüş təyyarəsidir. Hava-hava döyüşləri üçün nəzərdə tutulmuşdur.
Sonradan bombardman xüsusiyyətləri qazansa da, bombardman özəlliyi qazansa da, o nəticə olaraq dogfight döyüşləri üçün nəzərdə tutulmuşdur. Bir nəfərlik ekipaja sahib Eurofighter təyyarəsinin uzunluğu 16 metr, qanad genişliyi 11 metr və hündürlüyü isə 5 metr yarım təşkil edir. Boş halda çəkisi 11 ton olan təyyarənin maksimum qalxma ağırlığı 23 ton yarım təşkil edir. Təyyarə 2 ədəd Aerojet YJ200 turboreaktiv mühərriyindən istifadə edir və sürəti saatda 2390 km çata bilir. Maksimum qalxma yüksəkliyi 19800 km olan təyyarə 2900 km-lik bir əməliyyat diapazonuna sahibdir. Silahlanmaya gəldikdə isə Eurofighter təyyarəsinin ana silahı bir ədəd 27 mm-lik BK-27 Mauser avtomatik topudur və bu top 150 mərmi daşıya bilir. Əlavə olaraq da təyyarənin 13 askı nöqtəsi var və bu askı nöqtələrindən 5-i gövdənin altında, 8-i isə qanadlarda yerləşir. Bu askı nöqtələrində təyyarə toplamda 9 tondan çox döyüş yükü daşıya bilir. Bu döyüş yükünə havadan havaya raketlər, havadan yerə raketlər və aviabombalar daxildir. Bir ədəd Eurofighter təyyarəsinin qiyməti Avropa ölkələri üçün 90 milyon dollar, qıraq ölkələr üçün isə 120-130 milyon dollar təşkil edir. Əslində F-35 təyyarəsinin alınmaması bir tərəfdən yaxşıdır. Çünki bu təyyarənin həm tədarük xərcləri, həm də texniki qulluq xərcləri çoxdur. Əlavə olaraq da təyyarə Amerikan idarə etməsinə bağlıdır. Belə ki, siz onu milli əməliyyatlarda, milli tapşırıqlarda istifadə etdiyiniz zaman bir növ Amerikadan icazə almağınız lazımdır. Əvəzində isə Eurofighter təyyarəsi Türkiyə üçün çox uğurlu seçimdir deyə düşünürəm. Çünki bu təyyarə həm də dediyim kimi çox məqsədli bir təyyarədir. Nəzərə alsaq ki, Türkiyə terrorçuların yerüstü hədəflərinə qarşı da mübarizə aparır. Bu zaman bu təyyarə Türkiyə üçün ideal bir seçimdir. Bəs siz bu barədə nə düşünürsünüz? Fikirlərinizi rəylərdə bildirməyi unutmayın. Gələn videolarda görüşənədək hələlik.